tapşırıq. Uşaqlar, tapşırıq da nə deyilir? Gəlin, do cəzmin orada. O verilmiş pillələri göstərilən uzunluqlarda yazaq və sonra oxuyaq. Kim gəlir lövhəyə? Buyur, mənə gəlirsin. Gəl. Demək, üstünə yazırsan do cəzmin orada. Do cəzmin orada neçə işarə var uşaqlar? Do cəzmin orada 4 işarə var. Biz sayırıq. Fa, ciz, do, ciz, sol, ciz və re, ciz. Afərin, təşəkkür edirəm. İndi gəlin bu verilən pillələri göstərilən ritmik şəkillərdə yazaq. Nə deyir? Do cəzmin orada neçənci pillə deyir? Birinci pillə, yəni do. Arsan, yazsın. Sonra hansı notu deyir? Tələsin onları çəkmək. Sonra nə deyir? Üçüncü pillə, yəni mi? Yaz. Daha sonra nə deyir? İkinci pillə, yəni re. Aferin, çox sağ ol. Amma, niyə dedim, tələsin mən qızım? Bax, biz bu tilləri bir oktava uzunluğunda uzatmalıyıq. Notların uçubulları tillər adlanır. Bu do-dan birinci oktavan do-sundan ikinci oktavan do-suna qədər bunlar uzadılmalıdır. Bax, qızım belə. Aydındır, indi birləşdir onların tillərini. Biraz qısa eləyə bilərsən, çünki ümumi bir uzunluq bir ay sağ ol. Təşəkkür edirəm, Əyləş. İkinci xanəndə yaz, Əyləş. Do, mi, re. Biraz yanaqı yazaq, notlarımız görünsün. Aha. Və üçüncü pillə. Üçüncü pillə mi. Aha. Al bunu yaz. Mi hansı uzunluqda? Mi yanında nöqteydi. Yəni ya hansı uzunluq? 3 və. Qızım, bu hansı uzunluqdur? Çərək. Çərək. 3 dəqiqə 8. Yox, da deyib nədə, nədir? Nədir? Çərək. Çərək. Çərək yanında da nöqtəsində. Necə yazın? Eynən öyle yazın. Asan. Üçüncü xəttə qədər notların tilləri necə çəkilir? Sağ tərəfdən yuxarı. Asan. Təşəkkür edir. Növbəti gəlsin, puanı işləsin. Makelin var, gəl sən də eyni vaxt işlə, gəl. Gəl, gəl, mən verəcəm. Gəl, davamını sən işlə. Hazır. Sən bu xanələri işlə, sən bunu işlə. Burada iki xanə. Hə, sən bu iki xanəni işlə, sən burada başlayın. Neçənci pillə? 4. 4 cəzmin orada 4 nə olacaq? Yox. Do 1-dir. 4 olacaq? 4 nə olacaq? Do 1-dir də balam. Barmaqları qaldır 4 dənə sən. Demək fa olacaq yazın. Aha. Fa-nı hansı uzunluqda yazacaqsan? İçəri. Aha, yazın. Yazın. Aha, yaxşı. Sonra nə deyir? Neçənci pillə? 2 də olacaq nə? Re yaz. Yaz və hansı uzunluqda deyirsən, o uzunluqda da tilini çək. O bir re-yə qədər. Aha, qızım, bunlar 8-li ilərdə birləşdiririk. Və burada da pauza var. Pauzasında yaz. Bu isə nədir? 8-lidir. Əyləş, çox sağ ol. Gəlsin, Ahu, Ahu, gəl qızım. Pauza. Pauza. 8-li pauza. Əyləş. Aha, çox sağ ol, Əyləş. Öz cəzmin orada üçüncü pillə. Hansını oturacaq? Mi. Mi. Yazırıq mi-ni. Çərək, bəli. Sonra deyir birinci pillə. Birinci do. Do. Bu da hansı uzunluqda olacaq? Do 2. Hansı uzunluqda olacaq? Do 2. Bəli, o biri doya kimi, amma 8-liydi. Bax, tərsinə bir yazırıq, burasını qaydırıq. Çox sağ ol, qızım, Əyləş. Aha, sonra kim gəlir? Gəl, gəlir. Qalmanın üçüncü pilləsi 2. Do 1 de 8 olacaq. Re yaz. Re. 6 olacaq.
alfabesi. Alt olacak. La. Yaz. Altı. Yedi olacak. O si yazdın. La yaz. La. Yedi olacak. Si. Ve uzunlukları yukarıda gösterilen kimi beydiler. Birleşti. Tillerini çek. Biraz kert olur. Buraya yukarı çekilir. La yukarı çekilirse si de yukarı çekilir. Ve birleştirildi ve sonunda ne? Do. Do yazılır burada. Nereden çekilecek dili? Üçüncü harften artık yukarıda yazılıp harften harften sol taraftan aşağı çekeceksin. Tamam sol taraf. Ha, aşağı. O biri doya kadar binecek, tamam doğusuna kadar. Asla sekizli ağzında koy. Eyle sekizli. Eyleş. Nefesi koyulur üçüncü katla dördüncü katın arasında. Savadlı düzgün yazı kaydası buldu. Bak böyle. Bu şekilde. Şimdi gelin uşaqlar bunu oxuyaq. Dirijorluq edərək do diyez minorda gəlin oxuyaq. İç işarəsi var do diyez minorda. Dörd işarəsi var. Fa diyez, do diyez, sol diyez, re diyez. Paraleli nədir? Paraleller necə tapılır uşaqlar? Üç pillər sayaraq. Amma bu minordur. Minor kədərlidir, dağın ətəklərindədir. Majorunu tapmaq üçün nə etməliyik? Üç pillə yuxarı. Üç pillə yuxarı qalxmalıyıq. Axı major şəni olur. Əhval rolyəsi yüksəlmiş olur. Dağın zirvəsində olur. Ona görə üç pillə yuxarı qalxmalıyıq. İndi sayaq üç pillə yuxarı. Dodan üç pillə, dözəsdən üç pillə yuxarı nə olacaq? Do, re, mi. Mi nə? Mi majör. Mi majör. Deməkdə dözəsdən o paralel olacaq. Mi majör. Daha konkret isək, kiçik tırçın yuxarı və ya aşağı saymalıyıq. Düzdür, üç pillə yuxarı aşağıdan daha konkret isək. Otur, otur, otur. İndi uşaqlar gəlin biz bunu oxuyaq. Səsinizi köklə. Bir daha.
fasi. Do, do'nu da aşağı aktarmaya geçirin. İndi uşaqlar bu qammada üst tetrakordu 3 halda oxuyaq. Qammanın, yəni do diz minor üst tetrakordu. Alt tetrakord hansı pillələri əhatə edir uşaqlar? 1, 2, 3, 4, 5, 6, 7, 1 oxuyaq. Əvvəl natural oxuyaq. 5 nə olacaq do diz minorda? Sol diz oxuyaq. Diyez sesi yarım ton zilleştiren işaretidir.
Dobar ziye sesi bir ton zirleştiren işareti. Bimol yarım ton bemleştiren işareti. Dobar bimol sesi bir ton bemleştiren işareti. Dekar ise tiyesi ve lembeden işareti. Demek üst tetrakordumuz melodik halde yukarı ve aşağı zirleşmiş pillerler lembeti. Lembeden işaretimiz de oldu dekar. Oxuyaq bir də bunları. Açar işarəsindən sonra ölçüdən əvvəl yazılan işarələrdir. Açar, açarın işarələri. Ana, ananın balaları. Hansı yeni evə köçdüsə, yeni sətrə köçdüsə, bütün əsər boyu bəli, dəyişilməz olaraq qalır. Hər dəfə yeni sətirdə təkrarən yazılır. Amma ölçü evimizdir. Dərsə gedirik, işə gedirik, parka gəzirik, yer gedirik. Evimizə aparıq mı özümüzlə? Əsərin əvvəlində bircə dəfə yazılır və bütün əsər boyu qüvvədə qalır, təsirlidir. Intervallarımızı təyin edək, dönmələrini yazaq.